Bugün Dünya Katolikləri Milad Bayramını qeyd edir. Bayram münasibətilə müxtəlif ayinlər təşkil olunub. Xristiyanlığa görə İsa Məsihin doğulduğu yer hesab edilən Betləm şəhərində isə İsrail-Həmas müharibəsinə görə bu il Milad mərasimləri keçirilməyib. Ukraynada artıq ikinci ildir ki, Milad Bayramını müharibə fonunda qeyd edir. Ukrayna Prezidenti Volodimir Zelenski həmvətənlərini Milad Bayramı münasibətilə təbrik edərək Ukraynalıların bayramı Avropa ilə birlikdə qeyd etdiyini bildirib. Форму ще один його вимір. Це різдво у часи пов'язання.